Türk dünyası için daha bir önemli addım. Türk dilli devletlerin başçıları bu defa Türkiye'nin Bodrum şehrinde toplaşırlar. Dünyanın bu çetin döneminde bir araya gelen Türk devletlerinin prezidentleri Türk dilli devletlerin Emektaşlık Şurası'nın 4. zirve toplantısı çerçevesinde bir yerdediler. Azerbaycan Prezidenti İlham Əliyev de bu görüşte iştirak etmek için bugün Bodrum'a gidip ve Türkiye'nin Prezidenti Abdullah Gül ile görüşüp. Helalik o görüşün detalları belli değil. İlham Əliyev Türkmenistan Prezidenti Qurbanqulu Berdimuhamedovla da görüşüp. Bundan evvelki görüş Azerbaycan'da olmuştu. Türk devlet başçıları bu görüşlerde adeten ülkelerin çetin durumda atmalı oldukları adımları müzakir edirlər. Bundan evvelki toplantı Azerbaycan'da keçirilmişdi. Hatırladım ki, Türkiye devlet başçıları hesab edirlər ki, Dağlı Qarabağ münaqişəsi həll olunmadan Cənubi Qafqaz ve Orta Asiyada sülh, sabitlik ve rifahın elde olunması mümkün değil. Bu sebepten Dağlı Qarabağ münaqişəsinin beynəlxalq hüquqa uyğun olarak Azerbaycan'ın ərazi bütövlüyü çerçevesinde həll olunması ve Azerbaycan'ın işğal altındaki torpaqlarının işğaldan azad olunması istiqamətində bircə addımlar atmağı düşünürler. Artık Türkmenistan, Kırgızistan, Kazakistan prezidentleri de Türkiye'dediler. Avrasya İttifaqı toplantısından sonra Azerbaycan ve Kazakistan prezidentlerinin buradaki görüşleri de maraq doğurmalıdır ve Azerbaycanla Türkmenistan arasındaki yaxınlaşmanın da bu görüşe öz tövbəsini vereceği gözlənilir. Adeten bu toplantılara təkcə Türk dövlətlərindən Özbekistan katılmırdı. Bu dəfə bunun tekrarlanmayacağına ümid edirik. Biraz evvel isə Xarici İşlər Nazirlərinin toplantısı olub. Türkiye'nin Xarici İşlər Naziri Əhməd Davudoğlu deyib ki, bu dəfəki görüşlərinin əsas mövzusu turizmdir. Turizm təkcə iqtisadi maraqlara deyil, həm də eyni dili danışan ölkələrin bir-birinə yaxınlaşmasına kömək etməlidir. Politolog Rasim Müsəbəyev Türk dövlət başçılarının görüşünü şərh edərkən çox maraqlı nüanslara toxunub. Hələlik hansısa bir Türk birliğindən ki danışmaq tez olardı. Ona göre ki, Kazakistan'la Kırgızistan bu Avrasiya İttifaqına koşulurlar. En sıx demək olar ki, hərbi, siyasi, iqtisadi, mədəni əlaqələr Azərbaycan-Türkiyə arasındadır. Ancaq biz çalışırıq ki, bu dairə daha da geniş olsun. Avrasiya İttifaqının yaradılmasında Kazakistan, Azərbaycanın konkret iradlarını səsləndirərək Ermənistanı kifayət qədər çətin bir vəziyyətə qoyub. Türkiyə, Azərbaycanı həmrəy olaraq Ermənistana öz sınırlarını açmır. Fərz edirəm ki, Kırgızistan da bu cür hadisələrlə üzləşəndə, seçim qarşısında olanda Azərbaycanla həmrəliyi nümayiş etməkdən boyun qaçırmayacaq.